Bu dəfə sizə xranki yorğunluq sindromu haqqında məlumat verəcəyik. Mövsümdən asılı olmayaraq bəzilərimiz üçün günlər sanki kürəyində daş dolu bir çanta ilə dağa çıxmağa bənzəyir. Hər gün yorğunluq içində keçir və nə qədər dincəlsək də heç cürə özümüzə gələ bilmirik. Səhərlər çətinliklə oyanır və günə enerjili, sürətli başlamaq üçün qəhvə və ya siqaret kimi vasitələrə ehtiyac duyuruq. Əzəl ağrıları, yuxu pozğunluqları, zehni qabiliyyətin pozulması, allergiyalar və boğaz yanması bu duruma aid olan əsas göstəricilərdir. Bu duruma nəzərən, bədənimiz günümüzün yaşam gözləntilərinə cavab verə bilməsi üçün yüksək səy göstərməsinə baxmayaraq, bədənimiz məruz qaldığı durumdan əziyyət çəkdiyi üçün depressiya, həyəcan, təşviş pozuntusu ilə mübarizə aparmaq məcburiyyətində qalır. Xroniki yorğunluq sindromu bir neçə ay davam edən boğaz, əzəl ağrısı, sıxıntı və digər toplamada əskiklik kimi xüsusiyyətlərlə özünü göstərən, davamlı və təkrarlayıcı baş verməsindən əlavə bir çox orqanları mənfi təsir edəcək xəstəlikdir. Xroniki yorğunluq sindromu fiziki, zehni, duyğusal xüsusiyyətlərə malik, uzun müddət davam edən, davamlı və təkrarlayıcı olmasından əlavə olaraq, hazırda qeyd edəcəyimiz simptomlara da nəzər çarparsa, o zaman həmin insanda xroniki yorğunluq sindromu olması dəqiqdir. Gəlin bu xüsusiyyətlərə nəzər salaq. Diqqət pozğunluğu və unutqanlıq, əzəl ağrısı, boğaz ağrısı, halsızlıq, narahat edici yuxu pozğunluqları, idman sonrası keçməyən yorğunluq, sıxılma, enerji itkisi, narahatlıq və neqativ hallar, depressiv duyğulanma. Əgər sizdə də bu sadaladığımız simptomlar varsa, o zaman xroniki yorğunluq sindromu olmasından şübhələnə bilərsiniz. Onu da bildirək ki, nevroloq osteopat Aygün Məmmədova qeyd edir ki, xroniki yorğunluq sindromunu İnteqrativ tibb üsulu ilə müalicə etmək mümkündür.